Sənaye və innovasiyalar üzrə Bakı Dövlət Peşə Təhsil Mərkəzində əmək yarmarkası təşkil olunub. Yarmarka yalnız peşə təhsil mərkəzinin tələbə və məzunları üçün nəzərdə tutulub. Sadəcə 10-cu yarmarkada əl işlərinə həsr olunan sərgi də təşkil olunub. Əmək yarmarkasında 25 müəssisədən 400-ə yaxın vakant iş yeri təklif olunub. Tələbə və məzunlar təhsil aldığı sahələr üzrə vakansiyalarla maraqlanıb. İnteryer dizayn sahəsi Azərbaycanda geniş olmadığı üçün universitetlərdə 1-2 dənə olur. Lakin burada da məni cəlb elədi burada yaradılmağı. Ki nə məqsədlə yaradıldı? Azərbaycan istehsal olan mina təmizləmə qurğularının yığılmasıdır. Ən çox mənim cəlb edən o sahə oldu. Sivimi götürdülər, qəbul edilər, çox sağ olsunlar. Yaxın müddətdə yəqin ki, geri dönüş eləyəcəklər. Qrafik dizayn, insan resursları, düzdür, ixtisasımdan qeyri-ixtisas belə olsa, marağım olduğu üçün gəldim və bir çox yerlərə CV-lərimi də verdim. Əmək yarmarkasında şirkətlər də təmsil etdikləri müəssisələrdəki vakansiyalar haqqında məlumat veriblər. Seçim prosesi tam şəffaf və bərabər hüquqi şəkildə həyata keçirilir. Müraciətçilərə qeyd etdiyim kimi işə qəbul qaydaları izah olunur, onların CV-lərini qəbul edirik və lazım istiqamətləri veririk. Elektrik sahəsi olsun, belə deyək, burada kassir olsun, silingər olsun, eyni zamanda texniki rollarla yanaşı mütəxəssis kateqoriyalı vakansiyalarımız da var ki, onlara da müraciətlər var kifayət qədər. Karyera sərgisində peşə təhsil müəssisələrinin, tələbələrin və məzunların əl işlərinə həsr olunan sərgidə keçirilir. Sərgidə müxtəlif sahələrə aid əl işləri də nümayiş olunur. Bu isə tələbələrin asanlıqla iş tapmasına şərait yaradacaq. Məqsəd işə götürənlərlə iş axtaranların birgə görüşünü təşkil etməkdir və onların birbaşa təmas yaradaraq müsahibələrini keçirmələridir. Ən çox vakansiyalarımız peşə təhsili tələb edən istiqamətlərdir. Burada silingər, montyor, elektrik və digər sahələr də var, amma eyni qaydada həmçinin ixtisas tələb edən vakansiyalarımız da mövcuddur. Məqsədimiz məzun olacaq tələbələrimizə iş tapmaqda kömək etməkdir. İstehsalat təcrübəsi və bəzi tələbələrimiz də var ki, dual peşə təhsilinə cəlb olunubdur, yəni iş yerində təlimə. Bu təlimdə daha çox praktik bacarıqlar öyrənirlər və onların əmək bazarına hazırlığı üçün eləcə də karyera mərkəzlərimizdə müxtəlif təlimlər keçirilir. Karyera sərgisi peşə təhsili üzrə Dövlət Agentliyinin və Dövlət Məşğulluq Agentliyinin birgə təşkilatçılığı ilə təşkil olunub. Şahnun Qasımova, Zaur Bayramov, Röya Qarabağlı, İqtisadiyyat Xəbərləri.